Bugün Anatoli Banişevski'nin ad günüdür. 46. yıl fevralın 23'ünde Bakı'da anadan olmuş Banişevski'nin əsli Polşaya gedib çıxır. O uşaq futboluna Bakı'nın Lokomotiv klubunda başlayıb. 16 yaşında o vaxt Neftçanik adlandırılan Neftçiyə qoşulub. 63-cü ildə Neftçidə debüt edən Anatoli 78-ci ilə dək bu klubda çıxış edib. Hücumçu olan Banişevski Neftçidəki debüt ilindən 3 il sonra komanda ilə SSR çempionatının birinci medalını qazanıb. Doğma komandasında 288 oyun keçirib və 121 qola imza atıb.